yolama. Arkaya bak, arkaya bak. Gör. Azərbaycanda xalqın problemlərin çəkən, işıqlandıran jurnalistləri jurnalistlərə təzyiq edir. Amma Ermənistandan Azərbaycana, Bakıya jurnalistlər dəvət olunur. Erməni jurnalistlərinin Bakıya səfərinə etiraz edən Azərbaycan media nümayəndələrinin bəyanı. Biz Azər media nümayəndələri olaraq bildiririk ki, erməni jurnalistlərinin bu səfəri Azərbaycan maraqlarına cavab vermir. Erməni jurnalistləri deyilik, Azərbaycan jurnalistləriyik. Yayılan məlumatların bu səfər qarşılıqlı etimadın yaradılmasından xidmət etdiyi qeyd olunur. Azərbaycan torpaqlarının işğal altındadırsa, Ermənistan quldurlarının rəhbəri Dağlıq Qarabağ Ermənistanındır. Hədayələr ilə çıxış edirsə, hansı etimad mühitindən danışmaq olar? Azər media nümayəndələri hesab edir ki, erməni jurnalistlərin Bakıya gəlişi milli qürurlarımızın ayaq altına atır. Biz hər kəsi antimilli prosesdən geri çəkilməyə çağırırıq. Bir ölkədə hər gün şəhid olan övladı üçün fəryad edən ananın ağlısı, ağası ilə oynanırsa, sərhəd ərazilərində böyüyən körpələrin güllə səsindən yata bilmirsə, heç bir qarşılıqlı etimad söz gedə bilməz. Etimad mühidi yalnız torpaqlarımız Qarabağımızın işğalından azad edildikdən sonra yaradıla bilər. Azad media nümayəndələri olaraq bildirir ki, işğalçı Ermənistan rejiminin jurnalist adı altında ölkəmizə göndərilən cəsusların, terrorçuların qarşıları istənilən vasitələrlə alınacaq, onların hər hansı tədbirə qatılmasına imkan verməyəcək. Qarabağ bizimdir! Qarabağ bizimdir! Qarabağ bizimdir! Qarabağ bizimdir! Rədd olsun erməni jurnalistləri! Rədd olsun erməni jurnalistləri! Abi sen ne derim sana? Şükür yaşamak. Yedim başım. Bu ilkçiliği, ne bileyim, her hansı bir halka karşı deyil yani. Biz sadəcə istəyirik ki, Qarabağ azad olana qədər ermənilərlə hər hansı bir iş birliyi Bakıya dəvət olmasın. Bizim tələbimiz sadəcə budur. Biz heç bir siyasi şuar səsləndirmirik. Biz bizim torpaqları işğal edən, bizim ərazi bütövlüyümüzə xətər yetirən bir xalqın nümayəndələrinin bura gəlməsini istəmirik. Bizim etirazımız bunadır. Əgər Azərbaycan torpaqlarının bütövlüyündən söhbət gedə bilmirsə, ermənilər nəyə görə Azərbaycana gəlməlidirlər? Hansı əməkdaşlıqdan söhbət gedə bilər? Hansı dostluqdan söhbət gedə bilər? Hansı etimaddan söhbət gedə bilər? Dəfələrlə olub ki, Azərbaycan erməni jurnalistləri Bakıya gəlməsi, ona görə də etiraz edilir. Yəni Bakının, belə deyək ki, erməni jurnalistlərinin gəlməsinə heç bir haqqı yoxdur.
heç bir hüququ yoxdur. Amma çox təəssüflər olsun ki, torpaqlarımızı işğal altında olan bir vaxtda erməni jurnalistlərin Bakıya gəlməsi həqiqətən həqarətdir. Bəyanatı ver olaraq, bəyanatı verək. Hal-hazırda Xarici İşlər Nazirliyinin qarşısındayıq və vətəndaş olaraq öz fikrimizi bildiririk ki, yəni mən öz özümdən danışıram ki, mən etiraz edirəm, erməni jurnalistlərinin bura gəlməsinə qətiyyən etiraz edirəm. Mən 18 ay gedib ön cəbhədə pozisiyada posta xidmət etməmişəm ki, indi hansısa erməni jurnalist, hansısa erməni vətəndaşı, mənə heç fərqi yoxdur o kimdir. Gəlsin bizim torpaqlarımızı ayaq basdırsın. Mən buna qətiyyən öz etirazımı bildirirəm və onlar gəldikdə də yenidən burada aksiya keçirdəcəyim. Bütün tədbirlərdə də onlar burada hansı tədbirdə iştirak etsələr, biz onlara etirazımızı Azərbaycan jurnalistlərinin bu səfəri Azərbaycanın maraqlarına cavab vermir. Ermənilərin işğalçı siyasətinə xidmət edir. Yayılan məlumatda bu səfər qarşılıqlı etimadın yaradılmasına xidmət edildiyi bildirilir. Qeyd olunur. Azərbaycan torpaqları işğal altındadırsa, Ermənistanın quldur rəhbəri Dağlıq Qarabağ Ermənistandır əqyanları ilə çıxış edirlərsə, hansı etimad mühitindən danışmaq olar? Azad media nümayəndələri hesab edir ki, erməni jurnalistlərin Bakıya gəlişi milli qürurumuza ayaqlarımızın ayaqları altına alır. Biz hər kəsi bu antimilli prosesdən geri çəkilməyəcəyik. Hər gün şəhid olan övladı üçün fəryad edən ananın ağrısı ilə oyanırsa, sərhəd ərazilərində böyüyən körpələr güllə səsindən yata bilmirsə, heç bir qarşılıqlı etimaddan söhbət edə bilməz. Etimad mühiti yalnız torpaqlarımız Qarabağımız işğaldan azad edildikdən sonra yaradıla bilər. Biz azad media nümayəndələri olaraq bildiririk ki, işğalcı Ermənistan rejiminin jurnalist adı altında ölkəmizə göndərilən casuslarının, terrorçularının qarşısını istənilən vasitələrlə alacaq. Onlar hər hansı bir tədbirə qarşı bəyanat 16-11-2019-cu ildə hazırlanır. Bəyanatı sizə olduğu kimi çatdırdım. Qarabağ bizimdir! Qarabağ bizimdir! Qarabağ bizimdir!
Rədd olsun erməni jurnalistləri! Rədd olsun erməni jurnalistləri! Nəyə görə? Öz etirazımı bildirirəm. Artıq erməni jurnalistlərinin Bakıya gəlməsinə etiraz edirəm. Bir Azərbaycan vətəndaşı kimi. Nəyə görə qoymuşsun? Bəyanatımı verdim, bu şuarını səsləndir. Şuarlar oynar. Səbəb. Əsas pozdur. Bu boyda maşınlar gedir, siqnallar əsası pozmur. Bir dənə bizim bu şuarımız əsası pozdur. Artıq yetim yaşlıyız? Yox, biz gözləyirik. Dağılış. Nə də orada bilmir. Xeyr, heç kim qəbul eləmir. Sizdən başqa bizi heç kim burada qorumur. Biz burada oğurluq eləmirik, bir şey eləmirik. Sadəcə öz etirazımızı bildiririk bir Azərbaycan vətəndaşı kimi. Gündə bu qədər ictimai asayiş pozulur. Onlar deyil, biz bizim Qarabağa ədalət adı altında, Qarabağa azadlıq, erməni jurnalistlərinə yox deyək adlı şüarlarımız ictimai asayişi pozulur. O haqda hər hansı bir məlumatımız yoxdur. Sadəcə bizim jurnalistlər də ora gedəcək, onlar da bizə gələcək, belə bir söz deyəcək. Sadəcə biz hər ikisinə etiraz edirik. Nə Azərbaycan jurnalisti Ermənistana gedməz, nə də düşmənlərimiz Bakıya gələ bilməzlər. Media nümayəndələri olaraq, Azərbaycan vətəndaşları olaraq bildiririk ki, hər kəs bunu yaxşı dinləsin, yaxşı bilsinlər ki, erməni jurnalistləri Bakıda hər hansı bir tədbirdə iştirak edə bilməyəcəklər. Biz buna etirazımızı bildiririk. Ora gedənlər jurnalistlər deyil, mən onlara saray jurnalistlər deyirəm. Onların xalqın heç bir problemindən xəbəri yoxdur. Bax biz, hansı ki bəyənmədiyik, bax buradakılardır gördüyünüz jurnalistlər. Hansı ki kasıb xalqın içərisində olurlar. Prezidentə həmin o xalqın problemlərini çatdırırlar. Onlara yerdə olan məmur özbaşlılığından xəbər verirlər. Bizlərik. Amma onlar orada saraylarda oturan jurnalistləri göndərirlər. Hansı ki, bəlkə bir çoxları adlarını yaza bilirlər. Aydın, deyil, səssiz eşidildi. Bu boyda nazirliyində bizi qəbul edəcək bir insan yoxdur ki. Ən azından bəyanətimizi bir kəs götürsün, qəbul etsin. Sadəcə gördüyünüz kimi Xarici İşlər Nazirliyindən bir nəfər də olsun bizi qəbul etmədi ki, bura niyə yığışmışsınız, səbəbiniz nədir? Ancaq içəridədirlər bir dənə sadəcə ilk gələndə özlərini görsədilər, amma yeni heç kim yoxdur. Sadəcə bir dənə polis əməkdaşlardır. Bu boyda gördüyünüz kimi ictimai asayiş pozulur. Gözləsin, bir nəfər gözləsin. Nə ilə bağlı? Bir nəfər gözləyir, şübhədə. Aşağı sal onları. Erməni jurnalistlərin Azərbaycana gəlməsilə etiraz olaraq. Aşağı sal. Biz azad media nümayəndələrik, etiraz olaraq burada aksiya keçirik. İndi də bir 40 dəqiqədir gözləyirik ki, Elman müəllimin nə vaxt, yəni belə, yəni razı olacaq. Nəyə görə olmaz? Erməni jurnalistlərin Azərbaycana gəlməsi olar. Biz Azərbaycan vətəndaşı olaraq şüar səsləyimiz. Biz şüar səsləyimiz, biz əlimizdə burada plakatla durmağımız olmaz. Deməli, siz buna şərait yaradırsınız ki, erməni jurnalistlər Azərbaycana gəlsin. Bizi bir şəxs içərdən qəbul etməyənə kimi burada duracaq. Heç bir şüarımız aşağı indirilməyəcək, öz etirazımızı bildirəcəyik. Bu boyda nazirlikdə media nümayəndələrini qəbul edəcək bir şəxs yoxdurmu? Gəlin, gəlin yolda diyanmaya qırağa gedir. Səs Niyə ictimai asayiş pozulur? Asayiş pozulur. Heç bir dəvət edir. Bura yığılma, keç bir dəvət edir. Burası strateji obyekti olmalıdır. Bir dəfə də məndə. Yəni, bir dəfə də məndə. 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 Bir
Gəlin, mən ora girə bilmərəm, amma çəkiliş eləyirəm, deyə mən arxada durmuşam. Çəkilişdən hazırlayır, itiraz edir. Qapıdan da biz çəkildik. Və burada mən deyirəm, onları vermirəm. Vermirəm mən, çəkilmiş sələmək. Vermirəm. Bu, bu, o tərəfə. Yəni, ən azından kağızı elə. İtiraz eləmək olmaz, deyil. Bunun saçlı kağızı. Bakıda, düşmürəm, bilsiz şişməyə asayişi pozulsun. Nəyə görə erməni jurnalistləri Bakıya gələndə mənə məlumat vermişdir, əlsiz danışıram. Uşaq söhbət eləmirik. Biz məktəbə etiraz eləmirik. Biz Xaricişlər Nazirliyinə azad media nümayəndələri olaraq etirazımızı bildiririk. Getdik, gedək, gəlin. Bu boyda kişi Azərbaycan vətəndaşlarına təzik edir. Gördüyünüz kimi, biz Azərbaycan jurnalistlərinə görə yox, erməni jurnalistlərinə etiraz edirik. Nə oldu bu 29 ildə hər dəfə biz şəhid verdi. O boyda torpaqlarımız getdi. Orada 90-cı illərdə, 91-ci illərdə namusumuz getdi, vicdanımız getdi, qiriyyətimiz getdi. Anabacılarımız əsir düşdü. Bu günlərə ancaq oldu. Etiraz bildirirsən, polis gəlir deyir, olmaz. Xaricişlər Nazirliyinin nümayəndəsi deyir, olmaz, hər şey olmaz, yaxşı. Durduq, sakit qoy, ermənilər gəlib kef eləsin. Bu, bunlara sərf eləyir də. Nədir, erməni polisi gəldi, namusu gəldi, niyə o vaxtda yəni etiraz olmalı? Onda biz... Bəli, jurnalistlər gəlməni, mən şəxsən qazanıram bir media nümayəndəsi olaraq jurnalistlərin gəlməni. Sizcə erməni jurnalistlərin gəlməsi? Bağlı. Əsas nə məqsəd? Yox, bizdən də 5 dənə o Pərvin xanım söylədiyi kimi saraylarda oturan jurnalistlər ora gələcəklər. Yəni ki, 29 ildir hər dəfə atəşkəs pozulubsa, hər dəfə şəhid vermişiksə, məcburi köçkünlərimiz Bakıda yurtsuz, şəraitsiz yaşayıbsa, bizim. Açıqlamasını soracaq. Xarici İşlər Nazirliyinin nümayəndəsi bizdən bəyanatı qəbul etdi. Bugün şənbə günü olduğu üçün, yəni istirahətdə olduqlarını qeyd etdi. Dedi ki, həftənin birinci günü sizin bəyanata cavab veriləcək. Erməni gəlib gedəndən sonra, yoxsa nətər? Bəs sabahlar erməni jurnalistlərinin 17-ci günü Bakıya gəlir. Bizə niyə birinci günü cavab verir? Biz onsuz da öz bəyanatımızda qeyd etmişik. Bəyanatımızda qeyd etmişik ki, o erməni jurnalistlərin, biz elə gücsüz deyilik. Burada bizim jurnalistlərimiz var ki, birinci Qarabağ müharibəsində güllə ilə üz-üzə durur. Bütün çətinlikləri görən jurnalistlərimiz var. Və biz o qədər aciz deyilik ki, biz o erməni jurnalistlərin keçirməsinə icazə verək, şərait yaradaq. Biz bunu öz bəyanatımızda da qeyd etmişik. Biz buna əl-ələ verib icazə verməyəcəyik. Biz onların buradakı bütün görüşlərdə mane olacaq, protesto edəcəyik. Yəni, mən bunu onlara da dedim. Burada da mən bütün bizi izləyənlər qarşısında da, bütün bu aksiya iştirakçılar qarşısında da söz verirəm ki, yəni buna biz imkan yaratmayacaq. Bizim borcumuzdur, bütün Azərbaycan xalqının borcudur. Gəlin tariximizi qoruyaq, gəlin bayrağımızı qoruyaq, gəlin gənclərimizin manqurtlaşdıran siyasətçilərin hamısını məhv eləyək. Çünki burada ancaq manqurtlaşma siyasəti gedir. Erməninin nə haqqı var ki, mənim o qədər şəhidimin qanının üstündən gəlib, qanı bulaşan bu torpağı gəlib basıb bu əraziyə girəcək. Nə haqqı var? Nə haqqı var? Bu göylərdə 1918-ci ildə soyqırımda qırılan bütün körpələrin, gəlinlərin, qızların, anaların, bacıların, ataların, qardaşların qanı axır. Qanı hələ də doğmayıb bu torpaqda. Həmin torpağı o ermənilər gələcəklər və ayaqlayıb heç bir şey olmamış kimi gəlib bu torpağa girəcəklər, adlayacaqlar və gedəcəklər. Amma bizim torpağımız olan, əzəli əbədi diyarımız olan İrəvana biz girə bilmirik, Qarabağa girə bilmirik. Niyə, nəyə görə? Nəyə görə? Burada hansısa saray jurnalistləri işləyəndə qarda-qarda gedəcəklər ora, orada yalanlar şəkillər çəkdirəcəklər, hansı şərəfsizlərlə qayıdıb gələcəklər, heç bir şey olmamış. Anaların, o şəhid anaların üzrə biz necə baxaq? Necə baxırıq biz? Mən iki şəhid böyüdürəm, mən artıq ki, mən evimdə iki dənə şəhid böyüdürəm. Çünki heç biri kəsin, heç bir məmurun balası getməyəcək. Mənim iki oğlum gedəcək.
Məktubda bəyanatınızı veririz, xahiş edirəm, qeyd edirəm. Azərbaycan, Azərbaycan, ey qəhrəmanlıq adı şanlı vətəni, səndən ötürü can verməyə cümlə hazırız, səndən ötürü can verməyə cümlə qadiriz. Üç rəngli bayrağınla məsud yaşa, üç rəngli bayrağınla məsud yaşa. Millələ can qurban olsun, əfər bəmidə. Bundan keçən əsgər həyran oldu, sən olarsan Gülüstan, sənə həyran can qurban, sənə bir cəhbəbbət. Namusunu hiss etməyə, bayrağını yüksəltməyə, namusunu hiss etməyə, çöre gençler müştadır. Şanlı vətən, şanlı vətən, Azərbaycan, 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 Azərbaycan. Hörmətli izləyicilər, bildiyiniz kimi bugün Azərbaycan Azad Media nümayəndələri Azərbaycanın Xarici İşlər Nazirliyi qarşısında Ermənistandan noyabrın 17-də Azərbaycanın Milli Dirçəliş günündə Azərbaycana dəvət edilən erməni jurnalistlərin Bakıya gəlişinə, Bakıya səfərinə etiraz aksiyası keçirdilər, bəyanatlarını səsləndirdilər, şorlarını səsləndirdilər, bəyanat Azərbaycan nümayəndəsinə təqdim edildi. Daha sonra isə bayraq altında, Azərbaycan bayraq altında Azərbaycanın himni ilə etiraz aksiyası öz işini başa çatdırdı. Təşəkkür edirəm hər birinizə, bizi izlədiyinizə görə. Paylaşın ki, Azərbaycanda baş verənləri, eləcə də olan gəlişmələri, Ermənistan Azərbaycana göndərilən jurnalistlər və onların səfərləri haqqında digərləri də informasiya ala bizim, məlumat ala bizim. Paylaşın ki, gənclərimiz mariflənsin, Ermənilərə qarşı kimi olmaq bacarsınlar, torpaqlarımızın sonunda canlarımızın hazır olsunlar, bayrağımızı yüksəklərə qaldırmaq üçün çalışdırmaq. Bunun için onlara daha çok tariflenme, okuma, sabahlanma ve Ermeni koşullarının Azerbaycan'dan çıkarılması için sağlam beden lazım. Teşekkür ederim her birinize, bizi izlediğinize göre. Sizinle Bakı'dan, Azerfridim'in Bakı'dan.